Azərbaycanda yaxşı həkimlər çoxdur, amma pis həkimlər də var. Qılman doktor obrazı mənim həmin pis həkimlərdən aldığım intiqam idi. Bəygaz xəbər verir ki, bu sözləri İlkin Miskerli Show ATV verilişində qonaq olarkən söyləyib. Həkim atama səhv diaqnoz qoydu. Bakıya gətirəndə artıq gec idi. Həmin həkimdən alacağam qisas qalman obrazı idi. Yaxşı həkimi deyil, pis həkimləri göstərirəm ki, bəlkə düzələr.